Sevgili Şehri Gündem izleyicilerimiz, çekimlerimize Azerbaycan Bakü'den devam ediyoruz. Bugün Expertesem'deyiz ve yanımızda Expertesem kurucusu Süphan Bey var. Merhabalar Süphan Bey. Merhabalar. Ben Expertesem şirketini 2002 yılında tesis ettim. Ve o günden artık 20 yıl geçip ve biz 20 yılda müxtəlif müştərilərə xidmət göstəririk. Yəni ki, əsasən də bizim müştərilərimiz xarici şirkətlər və Azərbaycanda biznesi başlayanlar, xarici vətəndaşlar, onlara xidmət göstəririk. Aynı zamanda bizim bir çox ölkələrdə partnyorlarımız var. Yəni ki, Türkiyədə, Birləşmiş Ərəb Əmirliklərində, Avropada. Peki Süphan Bey, son olarak hem bizlere hem izleyicilerimize söylemek bir şey var mı? Ben bir onu da qeyd etmək istəyirəm ki, bizim indi beynəlxalq səviyyədə əməkdaşlarımız, daha doğrusu belə deyək, biz Türkiyə hüquq şirkəti ilə sonra Birləşmiş Ərəb Əmirlikləri aparıcı hüquq şirkətləri ilə Avropada olan hüquq şirkətləri ilə əməkdaşlıq edirik və indi bizim müştərilərə təklif etdiyimiz xidmətlərdən ən əsası, deməli, siz bilirsiniz ki, hər bir müştərilər bir-birləri arasında kontrakt bağladıqda mütləq kontraktlarda arbitraj qeydi edirlər. Arbitraj qeydi nə deməkdir? Yəni ki, tutaq ki, hər bir mübahisə baş versə, həmin mübahisə hansı məhkəmədə baxılacaqdır? Orada qeyd olunur, tutaq ki, o həmin kontrakta, misal üçün, yəni ki, bu Londonda baxıla bilər və yaxud Parisdə baxıla bilər və yaxud Türkiyədə, İstanbulda baxıla bilər. Biz həm Azərbaycan müştərilərinə, həm də Türkiyədə olan müştərilərimizi yüksək səviyyədə həmin şəhərlərdə, həmin arbitraj məhkəmələrində təmsil edə bilərik. Və bizim çox uğurlu bu ilə bağlı keyslərimiz olub. Bizim məhkəmələrdə, udduğumuz məhkəmələrdə işlərimiz olub və biz uğurla demək, bizim müştəriləri hər hansı məhkəmə mübahisəsində dünyada biz onları təmsil etmişik və təmsil edirik və onlara uğur qazandırırıq. Verdiyiniz bilgilər üçün çox təşəkkür ediyoruz. Təşəkkür edirəm. Xahiş mən eləyərdim ki, misal üçün, mən birinci tamaşaçılara öz minnətdarlığımı bildirirəm ki, bizə baxır, bizə seyr edir və hesab eləyirəm ki, bizim xidmətlərimizdən iş adamları, böyük şirkətlər istifadə edirsə, ancaq uğur qazanacaqlar. Təşəkkür edirik. Sağ olun.